YouTube kanalımıza abone olun. Bakıda intihar hadisəsi baş verib. Oxu Azın xəbərinə görə Yasamal rayonu Talıblı küçəsindəki mənzillərdən birində yaşayan 27 yaşlı Röya Rəfiyeva 27 ədəd dərman həbi içib. O dərman zəhərlənməsi diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq Röya Rəfiyeva vəfat edib. Faktla bağlı Yasamal rayon prokurorluğunda araşdırma aparılır.